Medical Media təqdim edir. Sabahınız xeyirli, gününüz uğurlu olsun. Hər vaxtınız xeyir olsun. Ekran qarşısında bizi izləyən bütün izləyicilər, xüsusən də xanımlar. Ayten də az öncə qeyd etdiyi kimi bugünkü verilişimizin əsas məqsədi xanımlarla bağlı olacaq. Az öncə yenə qeyd etdin ki, gözəllik 10'dur, 9'u dondur. Ama mən düşünürüm ki, 9 elə plastik əməliyyatlardır. Elə plastik əməliyyatlardır, bəli, son illərdir. Aşırı dərəcədə dəp halalı plastik əməliyyatlar. Mövzumuz da tam elə bununla bağlı olacaq. Çünki biz xanımlar daima gözəl görünmək istəyirik. Bundan ötürü nələr etmirik, nələr. Hər bir şey edirik ki, nəticə itibarilə gözəl görsənək. Elə deyilmi, Narbin? Məncə bu zövv məsələsi deyil, bu mənim şəxsi fikrimdir. Məsələn, elə bütün xüsusiyyətlərə sahib olan qadınlar bəzən olur ki, çox adam içərisində bəyənilmirlər. Mənə gəlir ki, gözəlliyin hansısa bir mənbəsi mövcuddur ki, o bütün gözəlliklərdən, gözəlliyin cəhətlərindən daha üstündür. Odur ki, qadın çağı verilişi efirdədir, ekranlara daha yaxın əyləşin. Qarşıda elə mövzumuzla bağlı anonsumuz var. Gəlin ilk öncə anonsumuzu izləyək, yenidən studiyada siz gözləyəcək. Xanımı əməliyyata nə vadar edir? Birinci burayla buranı dəyişdir, sonra. Ki, doğrudan da bir eyniləşmə var. Nə oldu, bə hamınız mənə lağ elirdiniz? İndi deməlisən sən onu. Əvvəl çəkirdim və bilirdim ki, bu flankəsdir, bu flankəsdir. Abartılı bir şeylər heç zaman gözəl deyil. Vidin fasonunda bəhanədir. Sənin vücudunu mən bəyənmirəm. Yəni, mənim övladlarım onun qucağında böyük, onun övladları mənim qucağımda böyük. Gedib özünüzü şikəst eləməyin. Onu sevməmək mümkün deyil. Heç bir bəy qadının göz yaşlarına dəyilməz. Davam edirik, dəyərli izləyicilər. Sabahınız xeyirli olsun. Bizə yenicə qoşulmuşsunuzsa, nəzərinizə çatdıraq ki, Space Nefrindən qadın çağı verilişini izləyirsiniz. Və mən hər zaman Instagram sosial şəbəkəsində aktivəm. Vaxt tapdıqca orada yazılanları oxuyuram. Və bu yaxınlarda xanımlar, elə tamaşaçılarımız da eşidir, görür bizi. Bir xanım mənə müraciət elədi. Söylədi ki, Ayten xanım, çox istərdim ki, siz mənə kömək edəsiniz. Bir balaca tərəddüd elədim ki, görüm nə ilə bağlıdır. Bəlkə də xanım əslində düşünür ki, maddi tərəfdən kömək istəyir. Biz xanım olaraq istədim ki, bir yardım əlimi uzatdım. Söylədim ki, xanım, sizi narahat edən nə problem var? Xanım yazdı ki, mənə, mən öz görkəmimi dəyişmək istəyirəm. Və bu görkəm məni çox depresiyaya salır. Artıq demək olar ki, həyatdan bezmişəm, soymuşam. Və mən istəyirəm ki, sizin verilişə gəlim və siz bizə kömək edəsiniz. Nəinki mən, qadın çağı komandası olaraq bizdən kömək istəyir və istədi də köməyini. Mən də istədim o xanımı bugün biz verilişimizə dəvət edək və düşünürəm ki, gələcək. Mən gözləyirəm həmin xanımı. Gəlsə, biləcəm ki, doğrudan da kömək istəyir bizdən. Və biz də çalışaq ki, ona kömək edək. Qarşıdakı bir saat maraqlı keçəcək. Düşünürəm və istərdim ki, xanım əgər bugün verilişə gəlsə, bizə xəbər eləyin və o xanımı biz studiyamıza daxil edək. Navin, necəsən? Yaxşı, mən mövzuya tam... Çox maraqlıdır. Çox maraqlıdır. Yəni, mən özüm də çox fikirləşdim, görürsən, bu qadın gələcək, gəlməyəcək. Düşünürəm ki, gələcək. Keçim yadımdan çıxmasın. Buyurun, bugün Narbin mətbəxindəyik. Deməli, bizə tək-tək satılan Holland pendiri lazımdır. Tez deyirəm, bilirəm ki, verilişiniz bugün çox maraqlı olacaq. Toyuğun döşəti lazımdır və veçina lazımdır. Yəni, bu toyuğun döşəti nazik doğranılır, incə doğranılır, döyülür, sonra içinə Holland pendiri, veçina əlavə eləyib bükürük, yumurta, un, təzəndən yumurta və suxari. Hər hansı bir çöplə olacaq? Bəli. Çöp. Kim istəyir? Yəni, döşəti daha böyük ölçüdə olanda ona istifadə olunmur. Amma mən bugün istifadə edəcəm. Mən veçinanı çox sevirəm. Mütləq sənin yeməyini dadacam. Yaxşı. Və bugün də bizim çox sevilən, dəyərli qonaqlarımız var. İstərdim ki, birinci qonağımızı elə ayan dəvət eləsin. Qonağımızı dəvət etməmişdən öncə istəyirəm haqqında qısa da məlumat verim. Çox ecazkar xanımdır, gözəl xanımdır, şirin dildir. Daima tamaşaçıları ilə o qədər səmimidir ki, onu sevməmək mümkün deyil. Və plastik cərrahiyyədən də danışanda, mövzumuzun bir qismi də budur, gözəllikdən danışanda, xanım da üzərində çox gözəlliklər edib və plastik cərrahiyyənin çox yaraşdığı bir xanımdır. İstəyərdim çox keçmədən Roza xanım zərgərliyini studiyamıza dəvət edək. Səhnəmizin ecazkar müğənnisi
Roza xanım bugün bizim qonağımızdır. Xoş gəlmisiniz. Çox sağ olun. Harda ürəyinizsə eləşə bilərsiniz. İfa eşidək. İfa eşidək. Okey olsun, İfa ilə başlayaq. Günümüzü çox pozitiv, tərazidə qızlarla bərabər. Çox sağ olun. Artıq mövzumuza keçid alacağıq. Çox maraqlı müzakirələrimiz olacaq. Azərbaycanda plastik cərrahlar çoxdur. Amma sayılıb seçilən plastik cərrahların da sayı azdır. Bugünkü qonağımız elə gözəl bir xanımdır ki, hər zaman xanımları öz komplekslərindən azad edir, sevə-sevə öz işinin icrasını edir və belə deyək, öz əlləri ilə xanımlarımızın gözəliyinə bir daha gözəllik qatan plastik estetik cərrah Sevinç Heydərova bugün bizim qonağımızdır. Xoş gördük sizi.
Hoş gördük. Hoş gördük Sevinç Hanım. Buyurun, hoş geldiniz. Ürəyiniz harda istəyir, əyləşin. Yavaş, yavaş, yavaş. Nədənsə qonaqlarımız hər zaman bura. Keçən səfə Nazirə xanım da az qala burada yıxılsın, amma düşünən ki, hər şey qaydasındadır. Ayağı sınardı. İndi qolu belə doktorumuzun qoluna nəsə olubdur. Allah şəfa versin. Bir bəy qonağımız da var. Bu qədər gözəlliklərin içində bir bəy çatmır və o hər zaman xanımları ən gözəl tərəfdən çəkir və ekran qarşısında biz Nail Naiboğlunun rejissorluğu altında xanımları daha gözəl görür. Nail, gəl, gəl. Mən bilmirəm, bu qızların arasında plastik estetik məsələlərdə sənin nə işin var? Hər şey, bax, elə mənə üçün də maraqlı olur. Rejissor gözü ilə baxacaq. Bəli, bəli. Xoş gəlmişsiniz, buyurun, ürəyiniz harada istəyir, əyləşə bilərsiniz. Onu gələk mənim yanımda oturturuz, onun işim var mənim deyən, təzə görmüşəm onu. Evliliyindən sonra ilk görüşümüzdür. Bəli. Bugünlərim qonaqlarımız çoxdur, mövzumuz da çox maraqlıdır. Bu arada Nail təbrik edirik. Hədi gözü yadınıza salın qızlar. Evliliyindən sonra biz onu görmürük, dostlar onun üçün darıxır. Nəzər aldı onu Nail. Davam edirik. Mövzumuz az öncə də qeyd etdiyim kimi çox maraqlıdır və qonaqlarımız da çoxdur. İstəyərdim, öyle birinci sualı plastik cərrahımıza verək. Bədən şəkilləndirmə əməliyyatı çoxmu edirsiniz? Son illər dəb hal alıb. Və hansı aylarda, qış aylarımı, yay aylarımı, hansı fəsildə bu əməliyyatı icra eləmək daha məqsədə uyğundur? Hər kəsi yenə salamlayıram. Bədən şəkilləndirmə əslində dünyada çox məşhur, ən çox müraciət olunan əməliyyatlardan biri olub. Bizim ölkədə yeni trend alıb, daha çox dəbə minib əlbəttə ki. Öncələr daha çox rinoplastikalar, burun estetik əməliyyatları edilirdi. İndi bədən şəkilləndirmə, digər plastik əməliyyatlar da artıq çox istifadə edilir. Bəli, bununla bağlı bizə çox müraciətlər olunur. Mən düşünürəm ki, bu yaxşı bir şeydir əslində. İnsanlar özünə baxır, özünə baxır, gözəlliyi, gözəl görünmək istəyir. Məncə, gözəl görünmək insanlara öz güvənini artırır həm də. Burada dediniz ki, xüsusilə xanımlar, mən deyərdim ki, biz bəylərimizi həmişə unuduruq. Əslində, onlar da həmişə yaraşıqlı görünməlidir. Yəni, onlar da bizə müraciət edirlər. Həm bəylər, həm xanımlar gözəl görünmək istəyirlər. Bu, yaxşı bir şeydir. Həm sağlamlıqlarına bəzən, sağlamlıq baxımından bunu etdirirlər. Həm də ki, estetik baxımdan öz güvənlərini artırmaq istəyirlər. Bəli, bu mübarədə bizə müraciətlər çox. Nail, söhbət bəylərimizdən geçsin, müraciət etmirsən? Fəsil olaraq? Yox, müraciət edilməmişəm, amma mənə təklif eləmişdilər. Ehtiyac var mı onlar? Yox, ağlıma nəsə, belə deyək də, yəni... Batmadı. Hə, ağlıma batmadı. Doktorumuzun sualını... Fəsil seçimi yoxdur əslində, sadəcə... Daha çox müraciət əlbəttə ki, payız, qış aylarında olur. Yaya hazırlıq kimi. Amma yayda müraciət edən, məsələn, peşə baxımından yayda tətilləri olan insanlar, yəni işdən azad insanlar daha çox müraciət edirlər ki, yayda bu vaxtlarından səmərəli istifadə etsinlər. Yəni, fəsil fərqi yoxdur, hər bir fəsildə olur. Sadəcə, müəyyən nüanslar var ki, onları gözləmək lazımdır. Biz məsləhətlərimizi veririk o barədə. Sizə gəldikdə isə mən nəyin tərəfdarıyam? Bizə müraciət olduqda nəyə fikir veririk? O insanın həqiqətən plastik, estetik əməliyyata ehtiyacı varmı? Bəzən olur ki, idmanla gedən yağlarımız olur, idmanla düzələ bilən, müəyyən dietalarla gedən əgər yağlar olursa, biz onlara məsləhət görürük ki, bunu etsinlər. Sevinç xanım, Nail bəyin ehtiyacı var, bir həkim gözünə baxın. Yəni, istəsə özü də bunu, yəni əməliyyatsız bundan qurtula bilər, istəsə. Bəzən təmbəl oluruz, məsəl üçün. Təmbəliyə qaçırıq. Qorxu da olur ayağın ən azından. Bəylə biraz qorxaq olur axıq. Doza xanım, sizinlə də davam edir, canınız ağrımasın. Hər zaman səmimi söhbətlərinizlə seçilirsiniz və sizə ünvanlanan bütün suallara səmimi qəlbdən cavab verirsiniz. Plastik əməliyyatlar keçirmişsiniz. Ümumiyyətlə, insanlar 3 kateqoriya bölünürlər də. Var, indi biz heyvanı taliminə müraciət eləsək, uçanlar var, yürüyənlər var və sürünənlər var. Problem ondadır ki, bəzi insanlar savad baxımından sürünənlər sinifinə aiddirlər və plastik əməliyyatının növlərini, yəni, məsəl üçün də bədən şəkilləndirmə ilə liposasiyanı və yaxud da skulpturirovaniyanı dəyişik salırlar. Elə əgər plastik cərrahın adı, məsəl üçün, Sevincin adı mənlə çəkilibsə, deməli, Sevinç haradasa piyalıb harası vurmalıdır və yaxud da bunu eləməlidir. Bu belə deyil. Əslində, bir insan etiraf eləsin. Mən heç o heç kimlə çəkilməmişəm. Əgər mənim bizim gözəl Bakımızda da, ən öndə gedən cərrahlarımızda
Sevinç de mənim çoxdanki dostumdur, rəfiqəmdir. Bilirlər ki, mən Bartır'a heç vaxt heç bir həkimdən işləməmişim. Aydınlıq. Yəni ömür boyu mən nə etdirmişəmsə də onun nəvazişini artıqlamasına verib və geri dönüşünü tələb eləmişim yaxşı mənada. Mənim elədiyim ki, əməliyyat olub plastika ilə bağlı, plastik cərrah eləyib. Onların hər ikisi lipasaksiya olub, bədən şəkilləndirmə yox. Lipasaksiya. Və onun məbləğini mən efirdə desəm, yəni camat o məbləğə ev alır özünə. Bu reklam xarakterli sözə görə demirəm mən bunu. Mən o nəvazişi xəştəmişəm ki, mənim lipasasiya növüm düzgün olsun. Sevinç xanım bilir, çünki peşəkardır. Bədənin pi qatının normativi var. Bizdə çox plastik cərrahlar normativi artıq götürür. İnsanın immun sistemi düşür. Zatən mənim səhniyə gəldiyim günə hər yerdə də etiraf eləmişəm. Mən vaxtında Nail Nayaboğlu'nun qar qızı olmuşam. Bunu da bir gözəl gülüm konsertində, indi konsertin səbəbini deməyəcəm, amma konsertdə mən fəxri qonaqlardan biri idim və onu səhnədə ilk dəfə etiraf etdim ki, mən heç ifaçı deyildim, prodüser idim. Elə alındı ki, mən həmən yeni il gecəsində Nailin qar qızı obrazını oynadım. Və o zamandan mənim yaxşı mənada. Yəni, mən Şaxta Baba deyildim ona. Sadəcə mən konsert təşkil edirdim. Və dost yana deyirəm, bunu heç kim yozmasın. Və mənim zaten kostümün tikilişini, sifarişini verən oğlan budur və zaten o zamandan bəri formama, figurama bəlli idi. Sadəcə, necə ki, indi Xatirə İslam ikinci övladı dünyaya gətirmək üçün bir müddətdir müalicə aldı və hormonlar ona köklük gətirdi. Mən də 8 ilə yaxın müalicə aldım deyə mən çox kökəldim. Bəzi yazanlar, ay sürünənlər sinifi, direkt boğazıma çökməyim, bəs deyil. Mən nəsə böyütsəm, sizdən icazə almazdım. Pulumu verib, iki qat onu böyülərdim. Nail, ətrafımızda olan bəylərlə söhbət edəndə ara sıra öz fikirlərimizi də bildirir ki, filan layihəmi bəyənmirəm, əməliyyat elətdirmək istəyirəm və bir bəy olaraq sənin fikrin də mənim üçün maraqlıdır, tamaşaçılarımız üçün də maraqlıdır. Necə baxırsan? Doğal gözəlliyə üstünü versən, yoxsa? Əslində deyim, təbii ki, elə bir kişi yoxdur ki, o təbii gözəlliyə önəm versin. Amma əgər xanımın hansısa bir hissəsində qüsur varsa, anadan gəlmə ola bilər, sonra hansısa bir qəza nəticəsində qüsur ola bilərsə, yəni bunu aradan götürürsə cərrahiyyəyinə, estetik əməliyyatına, yəni mən bunu normal qəbul edim. Mənim ömür boyu üç şeydən kompleksim olub, Nail bunu bilir. Biz çox yaxın dostuq. Yəni mənim övladlarım onun qucağında böyüb, onun övladları mənim qucağımda böyüb və o mənim bu camiyadan ilk dostlarımdan biridir. Mənim dişlərim, belə doşan dişəm də, dişlərim qabağadır. Mən ömür boyu bunu kompleks eləmişəm. Mən ömür boyu bu xalı kompleks eləmişəm. O vaxt Enrique Iglesias xalını kəstirəndə mən də kəstirmək istəyirəm, zarafat eləmirəm. İlk dəfə səmimə belə danışıram. Və mənim boyumdan ömür boyu kompleksim olub. Mən hər zaman hamının yanında belə durmuşam ki, çünki mənə uzunduraz deyirlərdi, yəni lağ elirlərdi uşaq vaxtından, yəni gənclik vaxtımdan. Və vücudumun, yəni belə deyim də, budna həmdən hər zaman kompleksim olub, hər zaman balakon giymişəm, hər zaman Nail də bunu bilir. Və biz təzə camiyə gələndə, ifaçılıq sənətinə təzə gələndə var idi, da tanınmışlar, bizdən daha tanınmışlar. İndi olar, heç siyahada sondan birinci deyirlər. Lağ eylərdə, az onun tişi qabağadır, həvət işdi, görmürsən necə arıqdır. Zaman keçdi, tatuajdan xal qoydurmaqdan öldürdülər üzlərinə. Adlardan deyə bilərəm, hansı müqayimlər. Doktor deyir ki, get 6 aya kökəl gəl, pivi alın. Gedir 2 ay yiyir, mayonezdən tıxıyır ki, elə bilir o yaxşı da. Gedir tıxıyır mayonezdən, kökəlir bir aya. Doktor deyir, ay bacı, bir aya niyə gəlməyirsən, bu pivi qalmayacaq. Bir aydan sonra əriyib gedəcək. Gedir onu, nə oldu bə, hamınız məlaq elirdiniz? Nə oldu indi hamınıza roza zərgələşimə gedir? Bir dənə plastik cərrah dostumuz var. Deyir, dörd nəfər gəlib şəkillərində götürür, nə olar, mən bala roza elədi, amma hamınız lağ edirsiniz. Bəli, bu da elə maraqlıdır ki, nə o cür eyniləşmiş kompleksi gedir. İndi sən yanıma gəlirlər də bacı, sən danış. Sən yanıma gəl, şəkillər gətirir, danış ondan. Şəkillər gətirirlər, bəli. Danışacaq bu haqda, Sevinç xanım, bizim sujetimiz olacaq. Bəli, elə Sevinç xanımı istəyirəm, ünvanlayam ki, əməliyyatlardan sonra masajlar da mütləqdir bildiyim qədərdir. Onu məndən soruşaq. Çünki bizim qarşıdakı sujetimiz G5 masajı ilə bağlı olacaq. Sujetimizi izləyək, sonra bu haqda sizdən də cavablar alacaq. Buyurun, G5 masajı ilə bağlı sujetimizi izləyin. G5 masaj haqqında nələri bilmirik? Bu möcüzəvi cihazı yenidən kəşf etmək lazımdır.
Hər qadının kabusu, selülitlərdən xilas olmaq heç də çətin deyil. Qadın Çağı komandası G5 masajının bilinməyən faydalarını sizlər üçün araşdırdı. G5 aparatının özəllikləri ondan ibarətdir ki, ilk öncə xanımlar, belə deyim, artıq çəkidən əziyyət çəkən xanımlar və bədəninin bəzi nahiyələrindəki şəkilləndirmə istəyən xanımlar üçündür. G5 aparatının özəlliyi ondan ibarətdir ki, sırf arıqlatma detallı olaraq yox, həm də bədəni 2 razmir kiçiltmə özəlliyinə malikdir. Belə ki, yəni 2 razmirə qədər bədəniniz həm şəkillənir, yəni forma alır, həm də arıqlayır, belə deyək. Ondan başqa G5 aparatının özəlliyi ondan ibarətdir ki, bədəndə qan dövranını yaxşılaşdırır. Ondan sonra çiyin nahiyələrində olan duzların əridilməsində böyük rolları olur. Məsələn, bəzi xanımlarımız kökəlib arıqladıqdan sonra bədənlərində çatlar əmələ gəlir. O çatların bədəndə nisbətən yığılmasına bilavasitə yardımcı olur. Mila Studio mütəxəssislərinin uzun illərə dayanan təcrübəsi və uğurlu nəticələri bu mərkəzi seçmək üçün əsas səbəblərdəndir. G5 aparatının mütləqdir ki, nəticə əldə etmək üçün 10 seans mütləq davamlı şəkildə fasilə vermədən hər gün gəlmək şərti ilə 10 seansa özünüz nəticəni görürsünüz. 70-ci illərdən bugünə istifadə olunan G5 masajı ilk olaraq Fransada icad olunub. O gündən bugünə bütün dünyaya yayılan üsul özəlliklə terapistlər tərəfindən daha çox istifadə olunur. Təbii ki, yay mövsümünə daha yaxın aylarda, yəni bir ay öncədən, ay yarım öncədən, 2 ay öncədən hətta gəlib tam istədiyiniz şəkildə bədəninizi sala bilərsiniz. Yəni o selülitlərin getməsi üçün də bizim xanımlarımız xüsusi kremlər və yağlardan istifadə edir selülitlərin dağılması üçün. Bu masajın zamanla populyarlaşmasının səbəbi manuel masaj üsulları ilə müqayisədə daha üstün və effektiv nəticələrinin olmasıdır. Hal-hazırdakı zamanda bizdə gözəl endirim kampaniyalarımız var. Yəni bu endirim kampaniyalarından çox gözəl yararlana bilərsiniz. Kampaniyamız hələ ki bir müddət davam edəcək, çünki biz xanımlarımıza işimizin necə mükəmməl olduğunu göstərmək üçün hələ ki kampaniyalarımız bir müddət davam edəcək və siz də bundan yararlanmağa çalışın. Salam gözəl xanımlar, bugün Mila Studio'nun qonağıyam. Nə üçün bura gəlmişəm? G5 masajı üçün. Mila salonda çox möhtəşəm professional xanım var ki, G5 masajında düzgün şəkildə bədən korreksiyası edir. Bugün bizim studiyamıza bir xanım gələcək. Xanım mənim sosial şəbəkəmə yazıb bildirib ki, mən əməliyyat elətdirmək istəyirəm Aytən xanım və çox istərdim ki, sizin həkim qonağınız mənə kömək olsun. Qonağımız birazdan gələcək. Mən qonaq deyirəm, çünki bizim studiyamıza gələn hər bir kəs bizim qonağımızdır. Və Sevinç xanım həmin xanıma baxacaq və artıq biz nəticəyə gələcəyik ki, xanımın əməliyyata ehtiyacı var, yoxsa yoxdur. Xanımı əməliyyata nə vadar edir? Bu haqda biz xanımla söhbətimizi edəcəyik, amma xanım gəlsə, xahiş edirəm redaktorumuzdan söyləsin xanımı biz studiyamıza alaq. Mən istəyərdim elə ilk sualı yenidən Sevinç xanımla başlayaq mövzunu. G5 masajının sujeti izlədik biz. Nə dərəcədə, bir də hansı vaxtdan sonra masaja müraciət olunmalıdır? Nə qədər düzgündür? Bu zaman-zaman olunmalıdır, yoxsa necə? Əməliyyatlardan sonra, xüsusi liposaksiya əməliyyatından sonra orada bilirik ki, ödəmlər olur və ödəmlərin tez aradan qalxması, bərpa dövrünü sürətləndirmə məqsədi ilə 3 həftədən sonra müəyyən cihazlara və sizin də qeyd etdiyiniz kimi G5 cihazına da pasientlərimizi biz yönləndiririk ki, daha tez bərpa olunsun və öz narahatlıqlarını, yəni daha tez gidərsinlər, yəni aradan götürsünlər deyək. O baxımdan bu yeni texnologiyalar əslində bizim üçün plastik cərrahiyyədə də çox önəm daşıyır.
Bundan əlavə istəyərdim bayaqki suala da cavab verim. Nail bəy bizə çox gözəl bir sual verdi və həmişə mən də kənardan plastik cərrah olaraq kənardan bir baxıram təbii ki. Şəhərə çıxdığım zaman da çox diqqət edirəm insanlara, bədən şəkillərinə. Artıq bu bir peşə xəstəliyi kimi də üzə baxarkən bunu belə edərdim, onu, o elə olsun falan. Artıq elə bir nə yaraşar, nə yaraşmaz. Və baxıram ki, doğrudan da bir eyniləşmə var. İnsanlar hamısı, xüsusilə xanımlar, hər kəs bir-birinə bənzəməyə başladı. Və əslində mənim plastik cərrahiyyədə etmək istədiyim yolum o yöndədir ki, insanlara normanı, bilirsiniz, bizim baxışımızın, görmə şeyimizin normativləri var. Gözəlliyin də bir normativi var. Qadının bədən quruluşunda hər bir qıvrımı, öz normativində bir cazibəsi var. Allah bizi elə yaradıb ki, o normativlər daxilində olduqda, bayaq dediyi doğal görünüm, əslində estetiklə də bir doğal görünüm almaq mümkündür. Estetiklə abartılı bir şeylər heç zaman gözəl deyil. Bunu etdikdən sonra anlayırlar. Çünki bu dəqiqə sosial şəbəkələrdə filtrlardır, çox bərbad vəziyyətdə olan bir bədənin çox gözəl görüntüsünü görə bilərlər və yanıla bilərlər. Əməliyyatlardan sonra uğursuzluğa, hüsrana uğruyurlar. Nədən? Çünki baxırlar ki, çox da gözəl bir şey deyilmiş əslində. Çox böyük bir sağrı nahiyyəsi, çox da estetik bir şey deyilmiş. Hər zaman, məsələn, bəlkə sizə yaraşar, digər xanıma yaraşmaz. Yəni, onları hamısını nəzərə almaq lazımdır. Bədən proporsiyasına önəm vermək lazımdır. Və bizə də şəxsən mənə müraciət olunduğu zaman məndən abartılı bir şey istəyən xanımların fikrini dəyişməyə çalışan və bu işə yarayır həqiqətən. Çünki o nə istədiyini bilmir, nəticəni görmür, onu mən görə bilərəm. Ona görə də mən düşünürəm ki, eyniliyin olması biraz da bizim cərrahların günahıdır ki, biz belə bir trend yaratmışıq. Nail, sənə danışaq. Nail, elə ciddi-ciddi qulaq asırsan ki. Şundan yanı deyə bilən nəsə deyənə sonra problem yaşayır. Ola bilər elə hallar. Bugün Roza xanım məni sataşır. Artıq görmüşsünüz, Roza xanım deyirəm. İncilik var aranızda sanki, hə? Yoxsa bir atmaca falan, hər şey qaydasındadır, nə yaxşı? Sən hər bir atmacaları görürsün. Nail bəy, rejissor kimi xanımları tez-tez kamera qarşısına alırsınız. Gözünüzə oxşayanı da var, hər halda oxşamayanı da var. Plastik cərrahiyyəni keçən də var, aralarında keçməyəni. Bir rejissor kimi nə deyərdiniz bu haqda? Əslində deyim ki, bir neçə il əvvəlki sənətçilərimiz daha maraqlı idi, nəinki indikilər. Çünki əvvəl çəkirdim və bilirdim ki, bu filan kəsdir, bu filan kəsdir və indi inandırım sizi ki, yenə də cərrahlarda günah görəm, qoy xanım inciməsin. Hamısı eyni süfət. Eyni burun, eyni qulaq. Sanki, yəni, məni yəqin ki, səhv anlamazlar. Bugün qadınların 80% elə bil ki, cinsini dəyişən qadın, yəni kişi olub sonra qadına çevirilənlər ki, dəyişirlər. Sən açıq sözləyib. Və süfət eyni, eyni gülüş, eyni diş, eyni bədən quruluşu. Və çox maraqlıdır ki, hamısı da o xanım bayaq dediyindən, yəni... Bilmirlər dozasına gedə bilir. Porçadan daha artıqdır. Yəni ona görə də indi işləmi o qədər də maraqlı deyil. Nailin sözünə tamamlayın. Baxın, mən sizə bir söz deyəcəm də qızlar. Hər dəsə bir 8, 10, 12 il, yox, daşı 18 il bundan öncə, bu süni gelər. Razıyam. Onun fəsadları. İndi çıxarmaqdan yorulmuşum. Sonra çıxar da çıxartdı da, çıxar da çıxartdı. Sonra bir ara burun. Hamısı knopka, Sibir burunları, Rus qızlarının burunları. O tendensiya. Sonra bir ara oldu, belə də bu puxaq mıxbaq məsələsi, hamı kaçat deyil. Yox, yox, yox. O bir ara bir aşırı oldu. Sonra bir ara başladılar bədən. Alın. Kaçat. Sonra botokslar. Yəni, kimin üzü paralişdir? Bir nəyə söz deyim. Bax, mənim 42 yaşım var. Nə əməliyyat eləmişəm, sizə hər zaman deyirəm və mən günah özümdədir əslində. Bu itin pişiyin ağzına yem olmağım var, müzakirə səbəb. Öz günahımdır, yenə ürəyimin sadəliyindən. Mən ki də lipasasiya elədim, həkim o qədər peşəkar idi ki, o qədər yaxşı həkimlərimiz var, Azərbaycanlarımız xarəşdəşdi. Mən sadəcə ona dəstək məqsədində dedim ki, belə peşəkar var, gedib özünüzü şikəst eləməyin.
Və o sadəcə mən təşəkkür videosu. Dostan xanım, həm pul ödədiniz, həm də ki reklam ödədiniz. Bəli, 17 min dollar bir ödəmişəm, 14 min dollar bir ödəmişəm. 2 dənə liposakciyama. Və doktorum da intervyu verdi qonşu kanalların birinə ki, mən o qadına şəkilləndirmə eləməmişəm, 2 dənə liposakciya eləmişəm. Yəni adam rəsmi özü açıqladı və dedi. Və neçə dənə plastik cərrah dostlarım var, hamısı maraqdan spora, hətta pul uzanı da var mənə, spora deyir. Yox, elətdirmirsən, özün, deyirəm 1000 dollar ver. Və almışam, ha, adını da deyə bilərəm dostumdur, bəlkə bu yaxından onu çəkdilər indi bəzi-bəzi adamlar. Yəni adı nədir? Baxıb deyib, yox, mən də deyir, inanmırdım. Sadəcə bizim, mənim qızıma da baxsa, mənim anamı da indi Nail Tanir da baxsın, bizim sortumuz bizə, Loru deyilə deyəm. Forma, genetikamız budur. Yəni, zavod istehsalı budur. Genetikamız budur. Amma, məsəl üçün, mən qızlarımızın şov biznesində 90% var. Bir çox xanımlara mən bu burun estetiki, əgər ehtiyac yoxdur. Məsəl üçün, bax, üzünə deyim, sənə deyirlərsə burnunu düzəltdir, gət eləmə. Deyirlər. Mən sənə deyirəm ki, gətirəm. Onu səni sevməyin insanlar deyirəm. Səbəbin deyim, sənin burnun düzəlsə, eyni inkubator düzəlsə, şarımın gedəcək. Bəli. Bu sözü mən səhv edirəm. Ona görə də biz kişilər də sevmirik. Amma burun əməliyyatında da bayaq Roza xanım dediyi kimi şəkillər gətirilər hər şeydə ki, bunu oxşaması. Mən ancinin o getməz. Öz cizgilərinə uyğun ölçülərinə burun edəndə. Bizdə Leyla Quliyeva var da aparıcımız. Heç vaxt eləmir. Mən, biz padroşkaya da, mən ömür boyu Leyla dedim. Çünki birdən Delə var, Delərə Kazıma var. Delə dedi ki, moşdur Delə, dedim ki, dəlisən sən, şarım, bu sənin şarımın. Üzü gözəldir, üzü Yunan qızlarına oxşuyurlar. Çox fərqlidir, yadda qalandılar. O bizlərə səhər kravatdan qaldır, hamısı eləmir. Ya məndən, məsəl üçün də, ayla yatdı, ya bayla yatdı, mən bilmirəm də, eyni adam da elə bilmirəm. Tamamilə doğrudur, 5 xanımın şəkillərini izləyirik İnstagramda, hamısı bir-birini oxşuyur, seçmək olur. Özə həkimlərin əlindən tanıram, ha. Məsəl üçün, sən, mən, məsəl üçün, Siyava, hamımız məsəl üçün Nail delətdirmişiksə, Nail burundur, hamısı. Nail istəyəsən var. Amma bu şeydə var, niyə biz bu qədər diqqət cəlb edir ki, bu, bayaq dediniz ki, hamı bir-birini oxşuyur, xüsusilə sağrı nahiyyəsində. Ona görə ki, düzgün texnika ilə etmirlər, biz buna Brazilian butt lifting də deyirlər, popo feeling də adətən demək olar. Yəni, demək istədim ona görədir ki, düzgün texnika ilə etmədiklərindən, yəni sağrı nahiyyəsinin anatomiyasını qorumadan, elə bilək ki, çox həsən bir şeydir, nə var, o həkim edir, buradan yağı alırsan, oradan doldurursa, eynidir. Sizlər kişilər eləyir. O danışacaq bu haqqı. Vəli, vəli, edirlər. Və doğru olmadığından biz onu çox görürük. Əgər onu natural şəkildə əldə eləmək istəyirsinizsə, uşaqlıqdan figurlu konki sürməklə məşğul olun. Bəs salam, Roza xanım dedi. Və artıq qonağımız studiyadadır. Az əvvəl qeyd etdiyimiz kimi, sosial şəbəkədən bizə müraciət ediblər ki, Aytən xanım, mən əməliyyat olunmaq istəyirəm. Amma hansı əməliyyatı icra etmək istəyirsə, biz xanımla söhbət etdikdən sonra biləcəyik. Buyurun xanım, biz inanmazdıq ki, siz gələrsiniz, amma gəldiniz. Gəlin, buradan əyləşin. Xanımın üzrünü bağladıq. Əslində, bizə demişlər, bəlkə də xanım özü istəyirdi. Xanım istəmədi. İstəmirdi. Bəli, istəmədi. Əyləşin. Siz onun üzrünü necə görəcəyik ki, əməliyyatda Günay xanım, niyə bizə müraciət eləməyi özünüzə zərurət bilməyiniz? Belə deyim də. Nə istəyir? Üz istəyir. Xanım yazdı ki, mən əməliyyat olunmaq istəyirəm, amma demədi hansı əməliyyatı icra etmək istəyir. Danışandan sonra biləcəyik. Bir də niyə bu zərurəti gördünüz? Nəyə görə? Mən yoldaşıma, sırf yoldaşıma görə əməliyyat olmaq istəyirəm. 3 evladım var, 2 oğlum, 1 qızım. Allah saxlasın. Çox sağ olun. Sırf yoldaşınıza görə. Yoldaşıma görə, bəli. Təzirlər görürsünüz psixoloji olaraq. Bəli, ən sonunda mən əməliyyat keçirdim. Üzürsəm, əkiz evladlarım vardı boynumda, tələf oldu. Evladlarımdan sonra yoldaşım, belə deyim də, gecə 1-də, 2-də gəl evə, uca evdən soyub, evə marağı azalır. Xəyanətlə müzləşdiniz? Yəni, xəyanətləri də var, hər şey var. Uca daha soyuq, siz necə? Özüm də depresiyaya düşdüm dəfələrlə. Yəni, bu hadisələri gözəlliyinizdə bağlasın. Bəli, bəli, mən onu istəyirəm ki... Düşünürsünüz ki, hamısı qarınla bağlıdır. Bəli, bəli, dedim ki, bəlkə əməliyyat istəyirəm, tək qarın burun. Ayaqda qalxardınız, bir həkim sizə baxsın. Sevinç xanım, zəhmət olmasa, baxardınız. Yox, çox sağ olun. Deməli, belə görə bilirik.
Qarın nahiyəmizdə, düzdür, mən indi tam açıb müayinə edə bilməyəcəm, amma buradan göründüyüm qədərindən dərimizdə sallanma var. Çox güman ki, lipoabdominal plastika lazım olacaq sizə. Çünki diastazımız da var. Bu xanım nə qədər arıqlasa da, bütün piyləri biz alsaq belə, burada diastaz olduğuna görə əzələlərdə, burada çox zaman hamiləlikdən sonra xanımlarda artıq əzələlər aralanır burada boş. Aponevroz o qədər zəif olur ki, və burada bir mədə şişkinliyi yaranır. Ona görə də biz bu diastazı da aradan götürüb və bu sallanmış dərini də aradan götürmək üçün lipoabdominal plastik etməliyik. Demək istədiyim odur ki, liposakciyada biz yağ hüceyrələrini alırıq. Orada hamısını almırıq. Bəzən gəlirlər, pasiyentlərdə olur axı, ödəniş eləmişəm, bütün yağımı alsın, hamısını alın, deyirəm ki, sizə zərərdir. Çünki alınan bütün yağlar sonra bizim hormonlarımızın pozulmasına səbəb ola bilər. Bəli, Sevinç xanım, danışacaq, çünki vaxtımız azdır, xanımı da danışdırmaq istəyirik. İstəyirsə əyləşin, Sevinç xanım, siz də əyləşin. Roza xanım, bir bəyə görə dəyər mi əməliyyata? Onu deyəcəm, bir dənə test edeyim. Bizim zamanımız az olduğundan. Bir də bir məqam var. Sevinç xanım deyir, apiyin hamısını almaq olmaz. Düz deyil. Çünki aşırı dərəcədə mayəni bədənə vuranda sonra, məsəl üçün, mən məsəl üçün qolumu da lipasasiya elətdirmişəm. Qolum kökəlmirdi, gəldi boynuma yığıldı. Yəni, başqa yerə yığılıb. Bu məqamlarda var. Əslində, mən sizə deyim, abdomina lazımdır xanıma, belli lazımdır. Burnunu da eləmək olar, kök hücrə düzünə eləyərsən. Bunlar hamısı elə. Amma adınız nə oldu? Sənə nərim var, ha. Geçsin saatdə 180-dən, əgər sən ona görə eləmək istəyirsə. Amma əgər sən özüvə görə eləmək istəyirsənsə də, o başqa məsələ. Bir, sənin ərin səndən zahiri görünüşünə görə getmir. Xasiyyətə görə gedə bilər. Çünki, demir, amma gedib. Çünki zahiri görünüşünü zaten bəyənib, sevib, alıb ki, 3 dənə uşağım var. Amma yadında saxla bir şey, Günay. Depresiyada qapılmam. Səni sevən sən olduğun qədər sevməlidir. Məsələ qarın burunda deyil, özgüvəndir. Siz birinci özünüzü sevməlisiniz. O insanda sizin özünüzü sevdiyiniz qədər sizi sevməliyəcək. Günay xanım, nəsə demək istəyiriz? Buyurun, çünki vaxtımız azdır, zəhmət olmasa qısa-qısa danışalım. Yəni ki, bax, elə bir, yəni özündən hər zaman ərkən oyananam. Mən heç vaxt ondan sonra oyanmamışam. Paltarı, geyimi, hər şeyə baxmışam, hər tərəfli, yəni ki, eləmişəm, yemək, yəni ki, bu tərəfdən... Yəni bu fikri kişidən alaqda. Mənimsə bir şey maraqlı, niyə görə xanımlar fikirləşirlər ki, bax, mən kişiyə yaxşı baxıram, amma o mənə xəyanət edir. Baxmaq nə? Elə bil ki, mənim 3 dənə yox, 4 dənə uşağım var. Yox, mən sizə bir söz deyim də, adətən bilirsiniz necədir, hər bir kişinin beynində bir qadın obrazı var da, yəni istəyir ki, onun yanındakı qadın o gördüyü obrazda, yəni beynində canlandırdığı bir obrazda olsun. Və ilk olaraq siz bir psixoloji olaraq fikirləşin ki, mən həyat yoldaşım mənə necə görmək istəyirəm. Bəli. Və siz onun sizi görmək istədiyi kimi olsaz, sizə nə əməliyyata ehtiyacı olmayacaq, nə belə deyək, estik cərraha ehtiyacınız olmayacaq. Yox, özü də düşəndə deyək. Günay xanım, yoldaşınızla münasibətiniz pis oldu və düşündünüz ki, sizin bədəniniz gözəl deyil, amma düşünürəm ki, qaşlarınızla da bağlı bir problem var. Mən onu deyirəm, o qızı dəyişmək lazımdır. Üzündə desək ki, baxın, gözaltı qaralmalar, çökmələrdir, burun doda, əl dərisi, kök hücrə, burun, abdomina, lipasakt. Yoldaşınızla münakişədən əvvəl bədəniz onu o qədər depresiyaya qatılma, o qədər fikrim yox idi. Günay xanım, yoldaşınız bununla bağlı sizə deyirmi ki, sən niyə bugün də sən üzr istəyirəm ifadəmə görə? Deyir mənə. Deyir mi, sizə xarici əvvəllər bununla başlayıb, yaxşı idi. Heç kəs onu deyə bilməz. Bəs indi nəyə görə belə sən... Nədir cavabı? Yəni yoldaşınız bugün... Mənə deyir ki, bəs indi niyə özvə var? İndi bilirsin nə cavab verməlisiniz. Siz məni belə saxlamışsın. Anlamayın, çox rahat şəkildə danışın və biz sizi dinləyirik və Sevinç xanım sizin əməliyyatınızı öz üzərinə götürüb. Rahat olun. Davam edək. Yəni, deyir ki, əvvəllər yaxşı idi, bəs necə oldu? Sonda ağlamayın, kövrə edin. Təfə şəkildə ağlamayın. Səhmət olmasa, yəni ki, nəyə görə indi belədir, niyə görə, yəni, belə necə deyimi, tamam soyuyub, evə gəlişi, gedişi, hər şeyi soyuyub. Amma ilk öncələr belə deyildir. Əvvəlki şəkliniz varsa, mənə gətirərsiniz. Xanımlar, nə dərəcədə düzgündür ki, Roza xanım, bir bəy qadının ürəyini sevməlidir də, vücudunu mu sevməlidir? Ay canım, gözüm. Mən deyim, mən 102 kilo idim birinci lipasasiyadan qabaq. Mən onu lipasasiyadan eləmirdim bəyə görə.
Evliydim də. Hər şeydə ayaqlıyordum. Mən ayağımda kokartroz olduğundan, çəkim artıq olduğundan elədim. Nə olsun, mən arıqladım da, nə bilim, lipasasiya elədim, arıqladım da, sonra da boşandım. O deməkdir ki, ərimə gözəl olduğundan sonra boşadı. Ona görə deyil, qızlar. Hə, neçə ildə evlisiniz? 4 uşağı var artıq. Bildim neçə ildi? 15 ildi. 15 ildi. Sıra qutarıb o, bacı. 10 ildən sonra evliliyin sıroku qutarır. Ya onu davam etdirmək üçün nəsə yeni bir aşiqlik olmalıdır ailə içində, öz həyat yoldaşı, yeni etap olmalıdır. Ya da onu sıroku qutarır. O yeni etapı yaşaya bilmədiniz. O vidin fasonunda bəhanədir. Hayır, düşünürəm, bəlkə bəhanədir. Yox, amma eləyərsiniz, dən yox. Gözəlləşməyə heç vaxt. Yox, yenə də deyirəm, mən sevirəmsə. Mən qutarım danışımdan, ay, mükəmmel qadına. Gözəlləş. Burnunu da elətdir, kökücürə də elətdir, belini lipasasiya, abdominə, qəşək bəziyidir, səni bir salona göndərərim, qarşını gözünü düzəldərik, söhbət ondan gedmir. Amma yadında saxla bir şeyi. Yəni, bu dəyişməkdən, bu dəyişmir. Birinci burayla buranı dəyişdir, sonra. Baxın, görün necə çox zəhmətkeş bir xanımdır. Hey, bax, əlləri də bumbuzdur. Yəni, bu su verək xanıma. Heç belə büzüşməyin. Çox rahat şəkildə. Azərbaycan qadınların hər biri gözəldir və biz o özgüvəni sizə yenidən qaytaracaq. Biz qadın çağı komandası olaraq söz veririk. Bizim dəyərli həkimimiz plastik cərrahiyyədən bayaq danışdım onun yaxşı tərəflərindən. Əlbəttə ki, bir xanımın özgüvəni çox böyük həyatında dəyişim edə bilir. Biz bununla aktrisamız, əməkdar aktrisa Kübra Əliyevanın necə dəyişdiyini gördük və onun həqiqətən həyatı da dəyişdi. Və bir xanımın özgüvəninin dəyişməsi onun həyatında da müəyyən dəyişimlər edir. Sadəcə Roza xanımla elə bayaq onu izah etmək üçün, bunu özünüz üçün edin, bunu yoldaşınız üçün ki, sevgidir, bu ailə məsələləri ondan əlaqəli deyil. Amma heç bir kişinin də, heç bir bəyin də haqqı yoxdur ki, evində əyləşən xanıma söyləsin ki, sənin vücudunu mən bəyənmirəm. Heç bir kişinin haqqı deyil bu kəlməni işlətməyə. Üzərinə o qədər yaxşı baxsınlar ki, kişilərə də etibar yoxdur. Bu sözü özümüzə dedizdirməyək. Yox, qızı, kişilərin də üstünə getməyək, yox. Biz sizə öz köməkliyimizi göstərəcək. Söz verir sizə. Bu qədər cəsarətlisinizsə, yerdə qalan həyatınızı da özünüzə sərf edin, gözəlliyinizə sərf edin. 4 dənə övladınız var, sizi həyata bağlayan və sizlə nəfəs alan. 4 deyilə, qız, 3-dür, 4-cü əri idi. Amma xayiş edirəm, hər yerindən qalxan deməsin ki, mən yaxşı mütəxəssisəm. Baxın, görün ki, qarşılarını nə hala qoyublar. Ona görə də çox təəssüf edirəm ki, bizim ölkədə elə qeyri-mütəxəssislər var. Bilməm, kim eləyib, amma bu haqda da biz növbəti verilişdə danışacaq. Təşəkkür edirik gəldiyinizə görə. Çox sağ olun. Biz hər birinizə ayrı-ayrılıq da. Qəti şəkildə ağlamayın, heç bir bəy qadının göz yaşlarına dəyinməz. Təşəkkür edirik biz izlədiyinizə görə. Qismət olsa yenidən görüşərik. Kaçma. Tehlike var sos, beni eyledi girtmez. Gel bime doldu, gece kabusum oldu. Tehlike var sos, beni eyledi girtmez.
çekim sınıf.